Qida Təhlükəsizliyi Agentliyi paytaxtının Xətai rayonu ərazisində yerləşən ictimai yaşam obyektlərində reyd keçirib. Məqsəd karantin rejiminin tələblərinə riayət edilməsi və koronavirusa yoluxma hallarının artmasının qarşısını almaqdır. Günorta saatları olmasına baxmayaraq, reyd keçirilən obyektlərdə vətəndaş sıxlığı müşahidə olunurdu. Agentliyin əməkdaşları məsul şəxsləri karantin qaydalarına əməl edilməsi barədə təlimatlandırıb. İctimai yaşam məsələrində masalar arasında 2 metr, bir masa ətrafında oturacaqlar arasında 1 metr. Maksimum tədbirlərdə masa yol verərsə ölçüləri maksimum 6 nəfər. Masa yol verərsən. Bəli, əlbəttə ki, yəni bu cür kiçik masalarda 4 nəfərə əyləşdirə bilməyəcəksiniz. Siz istənilən olan, bəli, 1 metri tənzimləsəz belə oturan müştərilər arasında 1 metri tənzimləyə bilməyəcəksiniz. Reyd aparılan digər restoranda da eyni mənzərə ilə qarşılaşdıq. Lakin obyektin məsul şəxsi karantin rejiminin bütün qaydalarına ciddi əməl olunduğunu, işçilərin hər gün təlimatlandırıldığını bildirdi. İstər istəməz yəni xırda da olsa nöqsanlarımız olur. Bunu da yani yoxlamadan gələn vəzifəli şəxslər bizə bildiriş eləyir. Biz də müəssisə olaraq anında aradan qaldırırıq ki, yani belə problemlərlə bir daha qarşılaşmayaq. Bütün personalın günlük, yani səhər saat 10-a qədər hər kəs işdə olduğu müddət içində günlük iclas İştirakımızla bərabər iki ictimai yaşam məsələsinə baxış keçirdik. Günorta saatlarında müəyyən qədər sıxlıq var, amma buna baxmayaraq obyekt sahibi o qanunvericinin tələbinə uyğun olaraq bacardıqları qədər qanun yol verə imkanları çatdığı qədər biz də görürük ki, bu tələbləri yerinə yetiriblər. Müəyyən bir masada sıxlıq gördük. Bununla da bağlı yəqin ki, indi bizim əməkdaşlar o qeyd elədi, yəni fiksasiya eləyirlər həmin məlumatı. Başqa alansı bir iradımız olmadı, iradları yerindəcə bildiriyor onlara. Qeyd edək ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən indiyədək Respublika üzrə 56388 monitorin keçirilib. Müəssisələrdə marifləndirmə və nəzarət tədbirləri aparılıb. Karantin qaydalarını pozan vəzifəli şəxslər 4000-dən 5000 manata dək, hüquqi şəxslər isə 5000-dən 11000 manata dək cərimə olunurlar. Agentlik tərəfindən reydlər müntəzəm olaraq davam etdiriləcək. Bəxtiyar Məcidli, Səbuhi Mustafayev, ATV Səhər.